Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanda 47 min az təminatlı ailənin hər birinə bayram münasibəti ilə bir dəfəlik 100 manat məbləğində yardım göstəriləcək. Bir az xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov briefingdə deyib. Onun sözlərinə görə növbəti illərdə həssas təbəqəyə aid olan şəxslərin vəziyyəti diqqət mərkəzində olacaq, bu istiqamətdə vacib addımlar atılacaq. Gələn ilin dövlət büdcəsindən 1,5 milyard manat sosial yönümlü yardımlara xərclənəcək. Nazir müavini əlavə edib ki, əmək pensiyalarının minimum məbləği də artırılıb, bu da 65 min şəxsi əhatə edəcək.